Zərərdən söz açırdıq. Əziz dostlar, bugün isə Azərbaycanda anım günüdür. 44 günlük zəfər yolu zamanı bizi zəfərə çatdıran, bizi torpaqlarımıza qovuşduran şəhidlərimizi sevgi ilə, hörmətlə, ehtiramla anırıq və bu anım tədbirləri həm də məktəblərdə aparılır. Gündəm. Xətai rayonu şəhid Allahverdi Xəlilov adına 263 nömrəli tam orta məktəbdə bütün siniflərdə ilk dərs anım gününə həsr olunub. Məktəbin şəhidlərimizə həsr olunan güşəsində onların əziz xatirəsini əbədiləşdirən stendlər qoyulub. Güşədə şəhidlərimiz haqqında ətraflı məlumatlar da öz əksini tapıb. 44 günlük müharibədə məktəbin iki məzunu Polkovnik Leytinat Rəşad Quliyev və Ülvi Rəfiyev qəhrəmancasına həlak olublar. Məktəbin bir neçə məzunu isə qazi və müharibə iştirakçısıdır. 44 günlük müharibə bizim üçün tamam bir başqa hiss keçirdik o müharibədə və biz bu qalibiyyəti bizə yaşadan şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qazilərimizə Allahdan səbir arzulub sağlamlıqlarına tez qovuşsunlar. Məktəb şagirdləri vətənə, şəhidlərimizə həsr olunmuş şeirlər söylədilər. Nərimanov rayonu milli qəhrəman Rafiq Nəsrəddinov adına 39 nömrəli tam orta məktəbin 10-cu sinif şagirdləri anım günü ilə əlaqədar vətənə məhəbbəti və sədaqəti nümayiş etdirən andiçmə kompozisiyasını nümayiş etdirdilər. Qeyd edək ki, məktəb siniflərinin böyük bir qismi şəhid qəhrəmanlarımızın adlarını əbədiləşdirib. Bu təqdirə layiq təşəbbüsün ideya müəllifi, məktəbin direktoru şəhid milli qəhrəman Şahlar Şükürovun bacısı Tahira Şükürova da öz ürək sözlərini bildirdi. Hər birimiz bu müharibədə dəmir yumruğun ətrafında birləşən müzəffər ordunun, Azərbaycan xalqının, şəhid balalarının qarşısında baş əyirik. Onlar unudulmayıb, unudulmayacaq da. Vətən sağ olsun. Məktəbin yuxarı sinif şagirdləri şəhidlərimiz haqqında öz düşüncələrini bölüşdülər. Aşağı sinif şagirdləri şəhidlərimizin rəsmi önünə çiçək qoydular və şəhidlər xiyabanına ziyarətə getdilər. Natiq Tağıyev adına 212 nömrəli tam orta məktəbdə də şəhidlərimizə həsr olunmuş böyük güşə var. Məktəbin 12 məzunu müharibə iştirakçısıdır. Şuşa qalasına ilk bayraq sancan mayor Rəşad Məmmədov da bu məktəbin yetirməsidir. Güşəyə toplaşan şagirdlər vətənpərvərlik mövzusunda müxtəlif şiirlər dedilər, mahnılar oxudular. Şagirdlərin hazırladıqları səhnəciklər də maraqlı idi. Tədbir şagirdlərin şəhidlərimiz haqqında maraqlı çıxışları ilə yadda qaldı.